Bəli, bura Ağdamdır. Bir daha xatırladıram. Olimpiya idman kompleksi görün nə qədər döşək, adyal, yorğan, yastıq, isti geyimlər. Həqiqətən də doğrudan da millətimizin birliyi bizim qürur mənbəyimizdir. Eşq olsun Azərbaycan xalqına, eşq olsun Türk millətinə ki, bir-birinə bu qədər dəstək olurlar. Həqiqətən də nə qədər çəkiliş boyu gördük ki, bura insanlar gəldi, öz yardımını göstərdilər. Baxın, indi hər gələn mal qutulaşdırılır, tırlara yüklənəcək və adiyyatı üzrə Türkiyəyə yola salınacaqdır. Bəli, gələn mallar da burada sərgilənir və eyni zamanda qeydiyyata alınır. Borcumuzdur Türk qardaşlarımıza yardım eləmək, hər an onların hər tərəfli arxasındayıq. Yəni bizim borcumuzdur. Hələ biz az eləyirik. Əslində biz orada olmalıyıq. O su yoxdur, biz də çöldə olmalıyıq. Allah orada ölənlərə rəhmət eləsin. O sağ qalanlara da o ümidi Allah Taala onlara kömək olsun. O yaşamaq ümidi, bəli, ümid kəsilməsin. Sağ salamat qalın. Bildiniz ki, bizim fövqəladə işçilər də oradadır. Dünənləri 20-yə yaxın insanı sağ çıxardı. Baxırdım, belə dünən mən də canlı şəkildə baxırdım onları xilas etməsinə. Siz nə gətirdiniz bu gün? Biz də isti geyim gətirmişik. Ondan sonra yataq dəstləri gətirmişik. Yəni əlimizdən gəldiyi qədər kömək edirik. Allah razı olsun. Çox sağ olun. Təşəkkür edirəm. Allah kömək olsun. Sağ olun. Bəli. Axşama qədər yəqin ki, tamamilə burada biz əməlli başlı yardımları görəcəyik. Qutulanmış yenə də gördüyünüz kimi gəldi. Burada humanitar yardım aksiyası davam edir və yəqin ki, axşama qədər tamamilə dolacaq, daşacaq bura. Uşaqdan böyüyə hər kəs buradadır. Hər kəs əllərinə öz hazırladıkları qutuları humanitar yardımı alıb və yönü Olimpiya kompleksinə sarı gəlirlər. Baxın, yardım davam edir hələ də. Ancaq isti geyimlər gəlir. Baxın, uşaq bezindən belə düşünülübdür. Təşəkkür edirik, sağ olsunlar. Düşünənlər, hər biriniz çox sağ olun. Siz də bugün burada iştirak edirsiniz aksiyada. Siz də çəkdi gördük ki, buraya gətirdiniz öz humanitar yardımınızı. Nə deyə bilərsiniz Türk qardaşlarımız? Valla, Türk qardaşlarımızın Allah köməyi olsun. Bizə bir vətəndaş kimi, bir Türk kimi öz gözümüzə boş bildik. Allah bir daha köməklər olsun. Çox sağ olun. Təşəkkür edirik. Var olasın. Sən də nə deyə bilərsən bu günkü aksiyada? Mən deyirəm ki, Türk qardaşlarımıza Allah köməyi olsun. Çox sağ olun. Elə, sən ki, bu yaşda fikirləşmişsən, gəlmişsən, buradasan, təşəkkür edirəm. Sağ ol. Sağ ol. Bəli. Hər kəs səfərbər olub, hər kəs yardım edir, əlindən gələni edir. Həm qutulaşdırılmada, həm digər işlərdə. Baxın, yastıqlar yeni-yeni, hər birisi. Yeni yastıqlardır hər birisi, yeni döşəklərdir. Hər kəs öz evindən, ürəyindən qopanı, ürəyindən keçəni gətirir. Baxın. Hələ də yardım davam edir. Təşəkkür edirik hər birinizə. Siz nə deyə bilərsiniz? Bugün məhz Ağdamlar bir olub, Türk qardaşları üçün əllərindən gələni edir. Nə deyə bilərsiniz? Mən bugün Ağdam Birliyi cəmiyyətindən gəlmişəm. Özümüzün bir qrup dəstəyimiz var Ağdam Birliyi. Ağdam Birliyi adından 1000 manat pul dəyərində ehtiyac olan şeyləri gedib düşəndən təzə vəziyyətdə alıb gətirəcək. Təzə-təzə. Bəli, təzə-təzə, pakovkada. Allah hər birinizdən razı olsun. Bütün oranın işçilərinin adından mən Ağdam Birliyi. Bəli, hər birisinə dərin təşəkkür edirəm. Hər birisinə. Çox sağ olun. Bəli. Hələ də yardım dayanmır, dostlar. Hələ də yardım dayanmır, gəlir burada.